Dekabrın 14'ü de saat 18 radelerinde Kəlbəcər rayonunun Çıraq kendi ərazisində 8 nəfər şəxsin minəyə düşməsi barədə Kəlbəcər Hərbi Prokurorluğuna məlumat daxil olub. Aparılmış ilkin araşdırmalarla müəyyən olunub ki, təmir tikinti işləri ilə məşğul olan şirkətin 4 nəfər əməkdaşı Kəlbəcər rayonunun Çıraq kendi ərazisində piyada əleyhinə minəyə düşüb. Həmçinin müəyyən olunub ki, təxliyə ilə bağlı hadisə yerinə yollanan 4 nəfər hərbçi də minaya düşüb, onlardan 3-ü müxtəlif dərəcəli bədən xəsarətləri alıb, biri isə vəfat edib. Hazırda faktla bağlı Kəlbəcər Hərbi Prokurorluğunda araşdırma aparılır.